döyüdüyüm. Dördün dəsgərə yola vermişim. İndi də iş qabiliyyətim yoxdur. İş qabiliyyətimi itirmişim, yeriyə bilmirəm. Kanalımıza müraciət edən Laçın rayon sakini Yadullayev Fuad bildirir ki, o uzun illərdir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məşğulluq mərkəzində ona iş verilmədiyini, dəfələrlə Laçın rayon icra hakimiyyətinə müraciət etsə də heç bir nəticə olmadığını deyir. Onu da qeyd edir ki, anası xəstə olduğu üçün anasına o tək başına baxır. Lakin anasının müalicəsinə, anasının aldığı pensiyanın çatmadığını, dərmanları almaq üçün isə faiz götürərək yaşamağa çalışır. Şikayətçi üzünü ölkə başçısı İlham Əliyevə tutaraq ona iş verilməsi barədə köməklik istəyir. Kanal 10 olaraq məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Laçın rayonu Bağazinkar sakini. 1956-cı ildə Bağazinkəndə anadan olmuşum. Ailəli olmuşum. 4 oğul böyüdü. 4-ün də əsgərliyə yola vermişim. İndi də iş qabiliyyətim yoxdur. İş qabiliyyətimi itirmişim. Yeriyə bilmirəm. Gəzə bilmirəm. İşləyə bilmirəm. 92-ci ildən burada məskunlaşmışıq, Laçın rayonu qış yatanı. Hələ indiyə kimi biz bir yerdən bir qəpik pul almamışıq. İndi də oğlumun adı 7 ildir məşğulluq idarəsində gedir. Məkkəntərə gedir, gəlir, ona icradan bir iş verilmir. Heç bir idarədən ona icradan köməkdarlıq yoxdur ki, bir pəhləlik verilir. Elə mənim dərmanımın haqqını ödəsin, ari işinə istəmir. Öz Pensiyam ödəmir, pis vəziyyətdəyəm. Qadılayev Fuad Şirəstanoğlu, 1990-cı ildə anadan olmuşam Laçın rayon Varazin kəndində. Mən üzümü tuturan ölkənin başçısı cənab prezident İlham Əliyevə, onun yoldaşı Mehriban xanıma. Mən xahiş edirəm ki, mən 11 ildə əsgərlikdən gəlmişəm. Mən gedirəm 11 il ərzində başçıların qəbuluna. Bundan qabaq olub Ramiz müəllim, ondan sonra olub Akif Səlimov, ondan sonra da olub Aqil Nəzəri. 11 il ərzində mən gedirəm hansı bu gələn başçıların qəbuluna, mən heç biri iş vermir ki, mən elə olmasa maaşı 150 manatdır, 100 manatdır, bir iş versin ki, mən bu anamın heç olmasa elə pensiyası ödəmir də, heç olmasa o 100 manat, 150 manat pulla mən anamın dərmanı heç olmaz edeyim. Mən də bir fəhləlik eləməyə, bir qıraq yerdə də gevşləyə bilmirəm. Mənim də öz vəziyyətim pistir. Anam xəstədir, anama mən qulluq edirəm. Anamı qoyub gedə bilmirəm heç sərə. Qardaşlarım da evlanı varilifdir, bacım da gerifdir. Bir dənə anama özüm baxıram. Özümün də 31 yaşım var. Mən böyünlə belə mən ailə qurmaq sahibi olmaq üçün mən böyünlə belə mən heç onu deyə bilmirəm. Mən anamı malcəsinə, dərmanına heç pul tapamıram. Mən sabah ailə qurub, ailəmi nə ilə dolandıracam mən? Mən xahiş edirəm cənab prezidentdən, yoldaşım Mehriban xanımdan, mənim bu səsimə səs versinlər. Xahiş edirəm ki, mənim bu Laçın rayonu icra başçısına çağırsınlar, bir zəhlə desinlər, nə bilim, müraciət eləsinlər ki, sənin o rayonunda belə bir imkansız vəziyyəti, anasının vəziyyəti xəstə olan adam var. Gedirəm qəbuluna, deyir ki, bu pandemiya xəstəliyinə görə, ma deyir ki, yox, xəstəlik var, sənin görüşə qəbul eləmir mənim görüşməyə. Qəbul eləmir. Mavinlə deyir, Tofiq müəllimlə də görüşürəm, Tofiq müəllimlə deyir ki, filan yerə deyim ki, nətər deyilim, mən 7 ildir məşğulluqda mənim adım gedir. O gün mən yenə göndərib Ağcabədi rayonunda filiallarına, məşğulun filialım. Getmişəm oradan, mənə deyirlər ki, yox, sən 7 ildir. Derim, 7 ildir mənim burada məşğulluqda adım gedir. Bu, region olmamışdan qabaq, mənim 7 ildir məşğulluqda adım gedir. Hanı bəs, mən indi yenə gəlmişəm qeydiyyətə düşünməyə, bundan qabaq da düşünmüşəm, hanı mənim adım? Yoxdur axı, niyə mənə bir iş tələb vermişsiniz? Mən xəstədən amma baxamıram axı. Heç onun öz pensiyası onu ödəmir. Xahiş edirəm dövlət başçısından, xahiş edirəm onun yoldaşı Mehriban xanımdan ki, mənim bu anama görəm, mənə bir iş versinlər. İş versinlər ki, mən heç olmasa anamı dava dərman edeyim. Mən bunu yenə də cənab prezidentimizdən xahiş edirəm, mənim səsimə səs versinlər. Ayrı heç nə istəmirəm. Mən bu xəstə anamı
malcəsinə söz pensiyası yenə deyirəm, ödəyə bilmir. Heç olmasa mənə 100 manat, 150 manat bir iş versinlər. Mən banam pensiyasını da ödəsin, heç olmasa o da ödəsin. Axı ödəyə bilmir. Mən gedib hər ay dərman alanda 304 manat. Mən gedib faizə girib pul götürürəm. Mən faiz indi qayıdıb ödəyəməmişəm. Faiz yəsi oradan kredit götürə bilmirəm. Faiz götürmüşəm keçən ay. Anama aparmışam həkimə. 1000 manat faiz götürmüşəm. Mən o gün getmişəm cənab başçının qəbuluna, Laçın rayonunun başçısının qəbuluna, Aqil Nəzərli Ağaxan oğlu. Getmişəm qəbuluna, deyirəm cənab başçı, layiq olmasa bir iş ver, yenə getmişəm qəbuluna. Mən 11 ildir bunun qəbuluna gedirəm gələn başçıların. Bu başçı gəlib bunun da qəbuluna neçə dəfələrlə gedirəm. O gün yenə getmişəm 4-5 dəfə yenə qəbuluna, bir ayda 5-6 dəfə gedirəm. Deyirəm heç olmasa mənə bir dənə iş ver, anamın bu vəziyyətinə görə mən anamın heç olmasa malcəsi 1000 manat gedib faizə girib pul götürmüşəm. Nə alım mən, neyim, bəs hardan alım pul? Xahiş edirəm, cənab prezident, mənim səsimə səs verin. Mehriban xanım, siz də mənim səsimə səs verin. Xahiş edirəm, mənim bu xəstə anama yazınız yazsın.